Xüsusi sponsorlar: Bizon, Sleepy uşaq bezləri, Patron tumları, Doymaq un və makaron məhsulları, Jetur Azərbaycan, 1-2 dönər shop, Green Home Construction, Aydin şokoladları. Yəqin ki, Şirini tanımayan yoxdur və yəqin ki, onun üçün çox darıxmışdılar. Və budur, o, möhtəşəm bir geri dönüş edir. Bu səfər hadisələrin mərkəzində Şirin özüdür. Ən yaxın tərəf müqabili isə, təbii ki, cibindən ayırmadığı çəngəli. Cansız rolu canlandıran çəngəldən keçək nəinki nəfəs alıb verən, hətta milli kinonu dirçəldən yeni nəsil aktyorlarımıza. Onları bir araya gətirən Şirin serialı reytingləri alt üst edəcək kimi görünür. Kiminsə buna şübhəsi varsa, Şirin şəxsən cavab verməyə hazırdır. Onun vurub yıxan əhatəsində isə söz xiridarı da var. Necə lazımdır bu serialı hamıya başa sala? Biraz tez olun da, çəkin çıxım gedim də, nə sualınız var verin gedim də. Söhbətlər ilişib qalıb orada, amma məni gözləyir. Buyur qardaş, tez ol. Köhnə Şirinlə təzə Şirin demək olar ki eynidir. Xasiyyət olaraq qalır Şirini bir sözlə hər söhbətə gedir, söhbət həll edir, çıxır orada. Amma bu səfərki Şirin serialda necədir? Bir qız sevir, ona görə gedir Moskvada işləyir, pul qazanır, gəlir bura və pul qazanandan sonra hadisələrə başlayır. Şirin düşür meydana, onu həll edir. Tam açıqlama vermək istəmirəm, onu gedişatda görəcəksiniz. Hala, heç sən evdəydin, des ki mənə zəng. Gidim, hala, məkanımızı atın, Mr. Palajeyn at mənə. Hala, mindim maşına geriləndim. Çatdım, gördüm, hala, bunlar çoxdurlar, talıpadılar. Hala, girdim meydana, bunlardan bir 4 nəfər çıxdı qabağıma. Başa şunu çıxdılar belə üstümə dəyə. Hala, çatan kimi, hala, bunlara bir də long, long. Long? Long nedir, Range Rover? Hala, nə Range Rover, hala? Hala, bir udara 4 dənə deşik, batırdım, bunları ye. Boş-boş naşma, aşırı. Ya, boş-boş naşma, hala, mənə inanmırsan? Saxla o xanımı götür. Hava da soyuqdur, yazıqdır. Qalıb yolun ortasında. Aparaq düşürdü evinə. Heç olmasa ömrümdə bir dəfə yaxşılıq eləyir. Xanım, axşamınız xeyir olsun. Axşamınız xeyir. Əyləşin sizə aparaq. Yox, narahat olmayın. Gəl aparaq da yaxşı deyil, qalmayın sizə də. Əyləşin. Yaxşı, çox sağ olun. Oturun, oturun. Bacı, hara düşürcüyüz siz? Balam, elə bu qabaqdakı oteldə düşəcəm sənə zəhmət. Otel? Elə bir... Bacı da biraz tələsdirin. Tələsdirin? Biz meyxanaçılar onsuz da zaten getdiyimiz toylarda bir rol oynayırıq. Hər gündə bir demək olar ki səhnini alırıq, amma bu daha da ciddidir. İndi bu kino da artıq. Yəni, o bacarıq var, bizim çoxlarımızda var, o cümlədən məndə də. Şirin serialına gəlişim. Ondan başladı ki, Emil müəllim dedi ki, bəs belə bir proyektimiz var, gəl bir yerdə işləyik. Getdim, oturduq, müzakirə elədiyi obrazı, bir fərqli bir obraz olaraq gördüm orada özümü. Biraz hazırlaşdım, bir iki aya yaxın hazırlaşdım ki, bu obraz fərqli olduğuna görə tamaşaçıların qarşısına maraqlı bir şəkildə çıxım. Nicat Rəhimovla doğma əmim oğludur. Ümumiyyətlə, əmim oğlu olaraq yəni, aktor kimi bir yerdə yəni, olmayıb da. Belə reklam falan olub, haradasa çəkilmiş, amma belə sırf bir yerdə çəkilməyimiz olmayıb belə geniş. Şunlu və yaxud da serial, bu Şirin serialı olaraq dəvət elədi əmim oğlu Nicat. Əslində, serial olaraq ilk böyük bir aradan sonra ilk işimdir. Çox sevindim ki, məhz bura düşdüm, belə alındı. Şirin serialında olmağım təsadüf deyil. Bizim bir yerdə işləməyimiz vaxtikən həm Bozbaş Pictures zamanında Ənvərlə bir yerdə işləmişəm Şirin obrazı üzərində, həm də daha sonra Buğlama layihəsində
Ona görə Şirin obrazını yaxşı bilirəm. Şirin nə edə bilər? Mələbələtdir. Obrazım adı Mətişdir. Doğrusu bu obraz elə bir obrazdır ki, başqa oynadığım obrazlardan fərqlidir. Kafe işlədən bir qadın, oğlunu tək böyüdüb. Gördüyünüz bu yerdə bizim çəkilişimiz olacaq, evimizdir, kasıb yana. Mən demək olar ki, oynamamışam. Birinci dəfədir bu ampulada oynayacağım. Bu obraz əslində tam fərqli bir obrazdır. Bu Şirinə elə bir uşaqlıq dostlarındandır. Amma bu abu havada olmaq istəməyən bir insandır. Yəni Şirin kimi bu cür hərəkətlər eləyən, Şirin kimi düşünən insan deyil. Əslində biraz qorxaqlıq var içində. Yəni bu obrazın içində dəhşətli bir qorxaqlıq var. Əli bəy, biraz bu tərəfə gəl. Bu tərəfə. Gəl. Top əla. Emil Abdullayevlə gəldi təklif. Daha çox bu son dönəmlərdə biraz psixoloji ağır yüklü obrazlar oynayırdım. Amma indi bu Fərman obrazı biraz yaxşı oldu, biraz əyləncəlidir. Xoşuma gəldi. Serial hardan, necə başlayır? Haralarda çəkilişlər gedir? Kim çəkiliş meydançasında özünü necə aparır? Etibarlı və ilkin mənbədən. Yenə elə komandanın özündən öyrənəcəyik. Şirin heç vaxt romantikada görməmiş, amma Şirinin içində daxilində bir romantika var. Bu serialda da onun necə romantik olduğunu, necə sevgi dolu olduğunu görəcəksiniz inşallah. Mən imkanlı bir ailənin xanımıyam, təmizlik xəstəsiyəm ilk öncə. Yoldaşım mənə xəyanət eləyir, mən inanıram ki, eləmir. Heç vaxt da bunu, yəni ki, biruzə vermirəm. Bu serialda elə oblazım bala əlidir. Hələ özümü oynayıram burada, öz rolumu oynayıram. Bəsə biraz da qabarlıq şəklində göstərirəm də onun tamaşaçıya xoş gələn tərəfini göstərirəm. Burada biraz çalışıram fərqli oynayım. Düzdür, Emil mənə tapşırıb ki, çalış burada da bizə həmin o bala əli lazımdır. Onu oynamaq lazımdır. Mən hərdən biraz çıxıram, bir fərqli istəyirəm, nəsə eləyim, amma Emil deyir ki, təzdən qayıt, özün daha maraqlı çəkdir. Dişini alqışlayın. Uşaqlığında bir nəyə demək olsun. Vətəndə yox idi, şükür Allaha qayıdım öz vətəninə. Hoş gəlmişsən, Aşirin. Ən əsası bu serial bütün ölkəni təəccübləndirəcək, nəyə görə? Çünki burada olan görüntü, burada olan səviyyə, burada olan keyfiyyət heç bir serialda yoxdur, bunu əminliklə deyə bilərəm. Və burada olan möhtəşəm komanda və möhtəşəm aktor heyəti. Heç vaxt sevməmişəm bu xarakteri, bu obrazı. Bildiyimiz o qaqalar tipi, xarakteri, elə bir obrazı, saz falan. Amma bəlkə bu obrazdan tamaşaçıya nəsə deyə bildim. Mən Şirin serialında yaratdığım Beyhan obrazı başqa obrazlarımdan daha çox belə pozitivdir, heyvanları sevir, vegetariandır. Heç kəs belə uyğun görmür onları Şirindən. Amma məncə elə həyatda da belə situasiyalar var. Tam fərqli-fərqli insanlar bir-birini tapırlar. Ən çox belə sevdiyim aktyorlardan deyim adını çəkin, Tərlan Nur Yaşar. Oktay Şirinin sevdiyi qızın atasıdır. Varlı adamdır. İnşaat sektorundadır. Buradakı çerçözlərdən də bilinir. Amma bunda fərqliliyi nədir? İnşaat bunun hobbisidir. Bunun əsas işi müğənni olmağa həvəsi olub, istedadı olmayan adamlara pul bıraxıb səhnəyə asan yolu göstərməkdir. Tərlan əslində bütün yaratdığı obrazlar sevilir. Tərlanda nə var? Özünə belə deyim, improvizə edir, nəsə tapır, bir yeniliyi qatır. Burada da onu elədi, ona əmin idim və çox da yaxşı alınır. Fərman antiqanist də Şirinin rəqibidir. El arasında deyək, qopçudur, amma səliqəli qopçudur. Xuliqandır, belə deyim də. Mədəni mərifətli xuliqan. İndi cəmiyyətdə necə də belə adamlar var da. Oxşuyur olaraq. Heç vaxt davaya getmək istəmir və Şirinlə görüşür, həmişə davadan qaçan adamdır. Əslində, burdan çıxmaq istəyir, amma gedəsi yeri yox olmadığına görə məcbur Şirinin yanındadır həmişə.
aktyorları mən illərdir tanıyıram, bir yerdə işləmişik. Hamısı peşəkar aktyorlardır və burada ən yaxşı belə deyim də üstün cəhəti nədir? Hər aktyorun bir xarakteri var və hər aktyoru bir tamaşaçı ayrı-ayrılıqda sevəcək olur. Bir dənə görüntüsü ola bilər mənə oxşuyur, amma belə daxili orqanikası, düşüncəsi filan bəsməkə mənim əslində qıraqdan baxıb lağa qoyduğum insandır ki, buna bax, bunun giyiminə, keziminə, vidinə, fasonuna, amma həyat tərzi, düşüncəsi, yo-yo, tam əksdir məndən. Mən Nicatın anasıyam, Şirinin anasıyam. Bəli, Nicatla biz çoxdan biri xalanın sirrində bir obrazım var idi, orada rastlaşmışam. Bir də buğlamada biz oynamışıq Nicatla. İndi burada rastlaşmışıq. Mənim oğlum oynayacaq, mən də onun anasını oynayacam. Mənim oğlumdur, Şirin. Çox soruşurlar, Şirinin anası kimdir? Şirinin anası bax, budur, mənim gözəl anam. Çəkiliş məkanlarından eksklüziv kadrlar, səhnə arxasından ən azı serial qədər əyləncəli məqamlar, komandanın şirin söhbətləri Şirin serialının yalnız sənədli versiyasında Şirin sevərlərə təqdim edilir. Mən istərdim bizim sponsorlar haqqında bir danışım olaraq öz təşəkkürümü bildirim ki, bizi ilə bu serial boyu bir yerdədirlər, bizə dəstək edirlər. Belə deyim, Bizona öz təşəkkürümü bildirəm, çünki bu istilərdə Bizon bizim daima yanımızdadır. Hələ bir dənə Bizondan belə içirik, təzdən yaxşı ruhla, əhvana çəkilişimizə davam edirik. Və illərdir Bizon bizimləndir, başqa layihələrdə də işləmişik, artıq 10 ildən çoxdur. Sağ olsun Bizon. Həmişə bizimlədir, biz də onlarıq. Və Sleepy uşaq bezlərinə öz təşəkkürümü bildirmək istəyirəm. Onlar da bizimlə bir yerdədirlər, əməkdaşlıq edirik. Və Sleepy uşaq bezləri bizdə serialda, belə deyim də, mənim Şirinin anası dayədir, orada uşağa baxır. O uşağı da tez-tez işlənir o bezlər. Çox keyfiyyətdir, əla uşaq ağlamır, hələ üzü gülür bütün günü. Sağ olsun Sleepy. Patron tumlarına öz təşəkkürümü bildirirəm. Mənim Şirinin patronu qutaranda o patronu götürür. Hələ söhbəti həll edir 2 dəqiqəyə. Sağ olsun patron tumları. Beçi Şirinin əlindədir söhbətlərə. Hara getdi? Əlində elə onu tumu ciddi-ciddi söhbət həll edir. Doymaq, un və makaron məhsullarına öz təşəkkürümü bildirirəm. Şirini bilsiniz ki, ac oldu, beyni çönür. Yemək yeməsə, yəni söhbət aləm deyir bir-birinə də. Vacib ağır söhbətlər olanda gəlirəm, makarondan yeyirəm, gedirəm cumraq, söhbəti həll edib çıxıb gəlirəm. Sağ olsun Doymaq. Jetur avtomobillərinə öz təşəkkürümü bildirirəm. Yenə deyirəm, Şirin bilsiniz ki, söhbətə gedəndə talpa ilə gedir. Hələ 2 dənə, 3 dənə Jetur maşınlarla gedirəm və qarşı tərəfi vahiməyə salıram, maşından düşürük. Onlar da ki, Zadni. Şirində Zadni yoxdur da, qabaqdır. Hələ Zadni, onunla da çıxıb gedirik. Jetur Azərbaycan, təşəkkürlər. 1-2 dənə öz təşəkkürümü bildirirəm. Bütün komandanı, bütün seti qida ilə təmin edir. Biri göz ki, Şirinin beyni çönür, acır. 1-2 dənə əməkdaşlarına zəng edir. 10 dəqiqə oradadılar, sağ olsunlar. Və onu da qeyd edim ki, 1-2-də ən sevdiyim dönər Bakı 1996. Orada bir dönər var, onu qeyd edeyim, yadınızda saxlayın. Çox dadlı dönərlərdir, ümumiyyətlə, bütün onların qidaları çox dadlıdır. Sağ olsun, 1-2 dönər. Bildiyimiz kimi Şirin illərdir bir dənə özünə böyük bir dənə ev tikdirir. Şirin bilsin ki, dincəlməlidir, yəni onun əhvalı həmişə yaxşı olmalıdır, havası yaxşı olmalıdır və onu da kimə inanıb güvənib Green Home Construction. Sağ olsun Green Home Construction, bizə də bu serialda dəstək idi, bizim sponsorumuzdur. Və istərdim ki, bundan sonra Şirinin dostları, əhatəsi, özünə yüksək səviyyədə bağ, ev tikdirmək istəyirsə, Green Home Construction-dan əlaqə saxlasın. Mən istəyirəm ki, bir dənə sirr açın. Hamı soruşur ki, Şirin niyə bu qədər şirindir? Çünki Şirinin cibində Veçni Aydın şirniyyatları olur. Öz təşəkkürümü bildirən bizim sponsorumuz Aydın şirniyyatlarına. Sağ olsun. Xüsusi sponsorlar Bizon, Sleepy uşaq bezləri, Patron tumları, Doymaq un və makaron məhsulları, Jetur Azərbaycan, 1-2 dönər shop, Green Home Construction, Aydin şokoladları. Biz bu çəkilişləri onların doğrudan da hesabına eləyirik. Şirin serialı çox maraqlı, çox gülməli və hadisələr biri-birindən geri qalmır. Hər səhnədə bir hadisə var, hər səhnədə bir zarafat var. Kim də özünü bu serialda görmək istəyirsə, buyurub, bizimlə əməkdaşlıq edə bilər.
Obrazım xoşuma gəldi. Maraqlıdır, həm də ki, kollektiv. Kollektiv çox yaxşıdır. Ramin rejissorla ilk dəfə işləyəcəm. Emil Abdullayev sağ olsun, Necat sağ olsun. Təklif elədi, bu serialda dedi ki, bir istəyirəm sizin üçün də yer ayırım. Mən də geri çevirmədim əslində. Həm biraz öz üslubumda biraz istədim dəyişiklik olsun. Mənə elə gəlir ki, bu serial həqiqətən də çox gözəl seriallardan biri olacaq. Ssenariyə heç bir müdaxilə eləmirəm. Mən ancaq aktyor belə deyim də əlavələri edirəm ssenariyə. O da rejissorla məsləhətləşəndən sonra mütləq. Tam əminliklə deyirəm, tam arxayınam. Bunu hər yerdə verə bilərsiniz. Doğrudan da ölkədə belə serial olmayıb. Həm güləcəksiniz, həm həyəcanlanacaqsınız. Hər bazar günü 23:15-i hamı gözləyəcək ki, Xəzər TV-də bir dənə başlasın Şirinin serialına bax. Emin sağ olsun, mənə bir geniş yer ayırıb. İnşallah ki, yaxşı olar Nicatla. Şirin Balayəli bir maraqlı bir şey olar inşallah. Ssenarini yazan bizim bu gənc dostlarımız çox istedadlı uşaqlardır. Həm Rəşad Nağı Mustafa, həm Alim Cəfər, həm də Rauf. Bu uşaqlar çox yeni zarafatlar yazırlar, fərqli yanaşmayla. Bu şirin o şirinlərdən deyil və onu marketlərin piştaxtalarında deyil, yalnız televiziya ekranlarında tapa bilərsiniz. Özü də yerli telekanallar arasında reyting birincisi olan Xəzər TV-də. Məhz 14 iyuldan etibarən hər həftənin bazar günü saat 23:15-də Şirin də elə bunu istəyirdi. Onu xor görənlərin acığına xod getmək. Beləliklə, sözünüzü balla kəsib Şirinlə başlayırıq. Komandada hamı peşəkardır. Uşaqlar hamısı mehribandır. Deyir, mehribançılıq olan yerdə ruzu bərəkət də olur və belə deyim, belə çəkiliş başlayıb qutarana kimi zarafatlaşırıq, danışırıq, gülürük. Ən çox da zarafatı mən eləyirəm, hərə bir ad qoyuram, heç kim də məndən incimir. Məsəl üçün, bizdə Uludağ canavarı var, bahalı it var, uzun türkü var, vəhşi pişik var. Hər şey çox xoşuma gəlir. Tərəf müqavilələrim də, maşallah. Çox yaxşıdırlar. Eşəndir, Hacı Babayev, aktyorumuz, Əli bəydir. Düz uşaqların bir çox ilə çəkilməmişəm. Yəni, elə bir çəkilişimiz falan olmayıb. Amma burada yeni-yeni də aktyorlar gördüm. Elə meyxana deyənimiz, şairimiz Balali ilə də mənələcə ki, maraqlı var. O özü də ilk dəfə çəkilir belə bir seriala, filmə. Təbii ki, orada bütün aktyorlarla rol almaq mənim üçün xoşdur. Orada digər aktyorlar da var. Onlarla yəni, bir səhnə bölüşməyi mənə xoşdur. Hər gün gördüyüm konseptdən çıxıram, bugün bir fərqli bir konseptdə iştirak edirəm, bir fərqli rol oynayıram. Amma onların da yəqin ki, bu neçə illər də bu sənətdədirlər. İndi ən azından o qədər də çox yaşları da olmasa, amma məndən çoxdurlar da bu sahədə. Onlardan təbii ki, çalışıram ki, nəsə öyrənim. Yəni, mənim üçün Nicat onsuz da biz maşallah Şirin kimi tanıyırıq. O qədər Şirin obrazını o qədər gözəl oynayıb ki, biz elə hamımız Bala bir də görsən, hərdən özüm də çaşıram, heç Nicat demirəm, Şirin çağırdım. Yəqin ki, əgər elə aktyordan nə söylənməyə dəyər yəqin ki. Balayı baxdım mən, çəkişlərin çox gözəl yəni, oynayır aktyorlardan, heç şey eləmir, yəni geri qalmır. Yaxşıdır, normal oynayır və inanıram ki, maraqlı bir şey olacaq. Seviləcək serial olaraq, elə Balayın özü də bu obrazı seviləcək. Qızıl ortağını deyək ki, bu komanda tutacaq. Qızıl ortağını. Oyuncular da normal oyuncudur, aktyordurlar. TikTok uşaqlardır. İnşallah mənə çox böyük uğur gətirər. Ümumiyyətlə, serial eşidirəm də oradan buradan. Hamı çox gözləyir bu serialı ki, necə olacaq, nətər olacaq. Bundan qabaq bir-iki epizodda filmlərdə olmuşam. Elə Nicatla da olub bu. Bir başqa filmlərdə var, olub, epizodlarda olub. Sadəcə olaraq bu serialda biraz Emin sağ olsun mənə geniş yeri ayırıb, demək olar bölümlərin çoxunda olacaq. Mən məsəl üçün Emil müəllimlə çox danışmışam, Ramillə də danışmışam. Mənlə özümdən asılı olmayaraq, mən görürsünüz, emosional danışan insanam, həyatda da beləyəm yəni ki. Çox belə danışdığıma görə, mimikalarımı çox oynadıram. Burada fərqli obrazım olduğuna görə çalışıram ki, onlar mənə məsəl üçün baxanda kadra, onlar görəndə ki, mən qaşımı, gözümü çox qaynadıram, yəni ki, mən vəziyyətdən çıxıram onda. Serialın prodüseri olan Emil qardaşımız bu işdə də çox fərqli bir levelə gətirib çıxardacaq seri. Emin Abdullayevlə də ilk dəfə işləyirəm.
Raminlə də ilk dəfə işləyirəm. Yəni, hər ikisi ilə ilk dəfədir işləyirik və obraz haqqında əlbəttə ki, işləyirik bu obrazların üstündə və əgər əskiliklər varsa, hamısını çalışırıq ki, düzəldək. Mən özümü idarə edə bilmirəm. Mən oyuna girdimsə, mən kənardan özümü görmürəm. Mən elə içimdən nə gəlirsə onu göstərirəm də, yəni. Amma belə yaxşıdır, gedir. Həm dilimizə yatsın, obraz yarımçıq qalmasın deyə. Dialoqları, qəhrəmanın sözlərinin üzərində işləməyə çalışırıq. Hə, əlbəttə, məsləhətləşirik də. Çox məşq eləmişik, yəni otururuq, danışırıq, xırda-xırda şeylər tapırıq, hadisə harada deyişir, necə deyişir, hamısını müzakirə eləmişik. Sonra başlamışıq bu işimizi görməyə. Əslində, biraz təzə başlamışıq, sözünüzü biraz təzə başlayanda çətinliklərimiz olur. Amma şükür Allaha ki, hər şey yaxşı, normal, yerində necə lazımdır gedir. Balali anonslarda görəndən sonra bir çox bizim dostlar, tamaşaçılar nə qədər rəylər yazdı ki, nə yaxşı ki, Balalini gətirmişsiniz. Balalinin də öz kütləsi var, sevilir və doğrudan da aktyorluq qabiliyyəti də var. Məsələn, aktyor var ki, bir sözü deyirsən, onu eləyəmir, amma Balali əslində aktyor deyil, meyxana ustasıdır. Amma rejissor ona bir kəlmə deyən kimi o saat tutur ki, bunu belə eləməliyəm, onu eləməliyəm. İlk dəfə oynadığım Balalidir, hələ ki onu heç həyatda görməmişəm. İlk dəfə də elə görməmişəm. Yəni, görəcəm inşallah. Əslində çox yoruluram, səsimdən də hiss edirsiniz. Biraz, onsa bizim işlərimiz gecə dibi də görsən, burada gecə çəkilişlər də olur, səhər tezdən də çəkiliş də olur, gündüzlər də olur. Amma deyir o, əziyyət çəkən yəqin ki, bəhrəsini görəndir. Biz də çalışırıq ki, nəsə olsun. Yəni, bu komanda ilə, hamısı ilə bir yerdə olmuşuq. Ona görə mənim üçün əziz insanlar da olar. Balali də onlardan biri, inşallah elə olar. Əslində ehtiyacım yoxdur. Yəni, mən yetərincə onsuz da populyaram. Elə sözün açıqda düzünü danışaq. Amma mənim üçün bu sahədə özümü göstərməyim özümə lazımdır mənim. Ümumiyyətlə, elə şeylər var ki, incəsənət sahəsində istəyirəm mən tək incəsənətin, yəni tək şairlik yox, tək söz demək yox, tək aktyorluq yox. Zaman gələr, özümü rejissorluqda da sınayaram. Kameranı keçmə, yavaş biraz. İstəyirəm bu gəldiyim sahəni geniş, ətraflı şəkildə bilim. Balali möhtəşəm bir performans göstərir. Ən çox mənə yaxın olan Al Pacino-dur. Onu çox, yəni, sevə-sevə izləyirəm. Scarface kinosu var, bilirsiniz. Bir də Xaç Atasıdır. Daha çox elə kinoları xoşlayıram mən. Çünki bir obraz olaraq istəyirəm o Al Pacino obrazını, o Xaç Atasının obrazında. Yəni, çox şey səliqə səhmana salan, yəni, insanlara can yandıran. Balali təcrübləndirməyi də davam edir. Həm tamaşaçıları, həm bizi. Nə dərəcədə oynaya bilərəm, oynaya bilmərəm, onu zaman göstərər. Sözü belə işkilinə, vursun aləmi biri-birinə. Balali mənim böyük qardaşımdır, belə deyim, Şirinin. Böyük qardaşdır, zəng edir, söhbətləri həll edir falan. Əslində, Balali həyatda da belə bir oğlandı. Əl tutur, kömək edir, söhbətləri həll edir. Özü deyib, bunu. Şirini tanıyır da hamı obraz olaraq. Şəhərdir, başlıq, belə falan. O şey var idi, senarini oxuyanda o abı havanı gördüm, o köhnə başını gördüm, o məhəllələri gördüm, o həyəti gördüm. Hər iş ilk başlayanda, reisə düşməmişdən əvvəl hər kəs bir-birinə keçməlidir yaxşı mənada. Köməkləşmək lazımdır. Köməkləşməsən o olmur axı. Yoxsa elə hamı kapriz eləsin, çünki mən beləyəm, mən oyam, mən buyam, onda iş getməsin. Ona görə belə qarşılıqlı anlaşırıq. Burada deyədim, obrazlarda hərənin öz obrazı rəngarəngdir, xarakteri var. Yəni, darıxmağa qoymayacaq tamaşasını ən azından. Ona inanıram və baxılacaq, sevilməyinə inanıram. Mənə elə gəlir ki, Şirin serialı çox böyük uğur qazanacaq. Çünki kollektiv pozitivdir. Ümumiyyətlə, bütün insanlar burada pozitivdir. Elə mənim obrazım da çox pozitivdir. Səhnədən qabaq oxunuş olur, bu improvizələri eləyirik. Əgər rejissorlarımız bunu bəyənirsə, xoşlarına gəlirsə, eləyirik. Bir də görürsünüz, yerində də olur, yerində də improvizə gələndə də eləyirik. Əgər xoşdursa saxlayırıq, xoşdursa yəni yerindən dublu çəkməyə çalışırıq. Düşünürəm ki, digər kanallarda gedən seriallardan fərqimiz olar bizim.
Yəni ki, daha maraqlı bir şey ortalığa, yəni ərsəyə çıxara bilərik. Mənə elə gəlir ki, bizim bu serialımız onlarda olan seriallardan daha yaxşı olur. Mən inanmıram ki, bizim seriala baxanda kimdəsə belə neqativ bir nəsə yaranacaq. Ancaq, nə bilim, güləcəklər, sevinəcəklər, maraqlı olacaq, pozitiv olacaq. Bildiyiniz kimi Şirin çoxdankı obrazdır. Şirin həmişə olub, Şirinin öz sevənləri var, ona baxırlar. Və yeni obrazlar gəldiyinə görə yanına Şirinin, baxmağa dəyər. Yəni, bir ezdə başqa bir stildə olacaq bu serial. Həm də ki, bizdə görüntü çox gözəl olacaq, onu 100% bilirəm. Şirin serialında çox maraqlı hadisələr var, çox maraqlı zarafatlar var və hekayəmiz çox maraqlıdır. Təbii ki, də çəkilişlərə söz ola bilməz. Emir, Ramin qardaşım, çox yaxşı, belə deyim, məkanlar, kadrlar, yenə deyim, komanda işi çox yaxşı işləyir, möhtəşəm işləyir. Kofenizi, çayınızı, popkornunuzu hazırlayıb bizim serialı gözləməyinizi tövsiyə edirəm. Çünki çox maraqlı olacaq. Hal-hazır ki, serialın çəkilişlərinə ki gəlirəm, mən gördüyüm qədəri heç bir nöqtəsində belə bir keyfiyyət olmur. Görüntü olaraq, dekor olaraq, məkanların düzəldilməsi olaraq rəssam işi çox keyfiyyətlidir. Hər bir seriallarda ayrı-ayrılıqda güclü olan adamları burada bir yerə yığıblar. Və inanmıram ki, bu kollektiv, bu güclü adamlardan ibarət kollektiv güçsüz iş ortaya çıxarsın. Çoxdan da suallar verirlər ki, niyə görsənmirsən, niyə serialda yoxsan, niyə filmdə yoxsan. O tarıma şaşırıq səslənirəm ki, inşallah tezliklə gözünüz bizdə olsun, görəcəksiniz mən. Öpürəm hamınız. Hamıza təşəkkür edirəm. Çox sağ olun ki, bizə baxırsınız, dəyərləndirirsiniz. Tamaşaçılar nə vaxtı deyirlər ki, biz sizi efirdə, ekranda görmək istəyirik yenidən. Mən də tamaşaçılarıma demək istəyirəm ki, nəhayət ki, o zaman, o vaxt gəlib çatdı. Görəcəksiniz, sevəcəksiniz, üzünüz güləcək və sevinəcəksiniz. Bütün kollektivimiz hamısı sizi güldürəcək. Üzünüz həmişə gülsün. Öpürəm sizi. Şirin elə adı kimi Şirin olacaq məncə. Hazırlaşın, gözəl bir serial gəlir. Şirin serialı. Hamınızı baxmağa dəvət edirəm. Öpürəm sizi, bağrıma basıram. Tamaşaçılar, izləyicilər nə qədər baxsalar, bizim üçün serial o qədər uğurlu olacaq, o qədər də yəni, səmərəli olacaq. Mən də çalışıram ki, burada özümü sınayım və burdan deyirəm. Baxın, orada Şirinlə Balayəliyə. Görün, Balayəli Şirindir, yoxsa Şirin Balayəlidir. 14 iyul 23.15-də Xəzər TV-ni hamı izləsin, görsünlər ki, Şirin nə hoqqalardan çıxıb. Ümumiyyətlə, Şirin serialı necə olur? Serial nədir? Dizi, ala nə dizi, ala serial, ala gəl buralı, sən arıyorsan dizivi qoyuram sən bu. Yəqin ki, hamı bilir biz bugün bura niyə yığışmışıq, hə? Əlbəttə bilirik, əbləh deyilik ki. Biz onun pulunu çatdırmalıyıq. Deyirəm, bəlkə pulu verməyək. Olmaz! İndi onun növbəsidir. Sən deyəsən onun necə başdan xarab olduğunu unutmursan. Tez ol, cəngəli 3 dəfə yerə vur. Qoy, o bura gəlməsin. Sən hələ də belə şeylərə inanırsan. Sənə deyirəm, burda! Elə bilirdiniz, məndən gizlənə biləcəksiniz, hə? Və siz bilmirsiniz ki, Şirin aftarkadır? İyini tapacaqsınız, hə? Şirin, səncə, özüvü biraz ələ al. Özüvü ələ al? Siz mənim anamın pulunu kəsirsiniz. Ala bilmirdiniz, lotereyə girəndə 100 manat tapacaqsınız ya yox? Mama elə demişsiniz, növbədə üçüncüsən.
Arvadı ne incidirsa la? Puldan niye nigaran koyursa la onu? Ala mən çayxanaya gedəndə anam evdə nigaran qalmamaq üçün beş son yanımda aparan oğlanam, ey mən ala? Vilkalıyım sizi, hə? Hələ bizdən ayrı-ayrı bir dən deşi yatsın. Aa, sən saxlara, siriyozda sənə payın yoxdur, ye? Pamadan da düz vurmamısan, get kosmetikabı sil. Babşa bir üstünə var, bundan sonra mamanın da payına, öz payıma da deyirəm. Sizi ilə lotereya oynayalım. Eşidirsiniz, gələn aydan təzə lotereya başlayır. İkinci-üçüncü yerlər boşdur. Kim oynamaq istəyir, mama ilə sibəzə çıxsın. Şirin serialı 14 iyuldan itibarən Xəzərdə. Xüsusi sponsorlar Bizon, Sleepy uşaq bezləri, Patron tubları, Doymaq un və makaron məhsulları, Jetur Azərbaycan, 1-2 dönər şop, Green Home Construction, Aydin şokoladları.